İnsan yönümlü şəhərlər istəyirik ki, məhz insanlarımızın həyat tərzinə təsir etsin. Burada asfalt yoxdur. Birinci bu remont edildi, sonra sökdülər kajolları da var. Hər kəs üçün açıq olan bir yerdir. Yəni sən küçədən gəlib burada oturub istirahət edə bilərsən. Giriş də qadağan filan deyil. Bu indiki basen, jacuzzi. Bir seçkili bələdiyyə olarsa, artıq o bələdiyyənin öz büdcəsi olacaq. Əgər videoda dilgən varsa, mütləq seçkili bələdiyyə mövzusunu qaldıracaq. Dostlar, salam. Dayandığım bu məkan təxmini 4 il əvvəl tamamilə fərqli bir görünüşə malik idi. İndi ekranda görəcəksiniz. Və bir gün bu videoda biz Balaxanın transformasiyası haqqında bir video vlog çəkməyə qərar gəldik. Çünki burada ayrıca bir abadlıq işləri başlanıldı və burada sırf danışdığımız urbanistika cəhətindən çoxlu bir transformasiyalar, çoxlu bir dəyişikliklər baş verdi. Bax, bunların hamısını bu videoda danışacağıq və eyni zamanda mənim artıq daimi qonağım Dilqəm İsmayılov bunun tarixi haqqında danışacaq bir qədər, bunun memarlıq, arxitektur cəhətindən və hər zaman olduğu kimi sizi də çağıram. Əgər kanala hələ abunə olmamısınız, mütləq abunə olun. Çünki belə videolar mütləq davamlı olacaq müxtəlif qəsəbələrdən, müxtəlif şəhərlərdən, ölkələrdən və bu video bəyənirsinizsə mütləq bir like qoyun. Bu həm YouTube alqoritmi üçün çox yaxşıdır, həmçinin bizə də çox xoşdur ki, siz belə videolar bəyənirsiniz. Bu da bir feedbackdir. Və uzatmadan gedirik Balaxanı qəsəbəsinə baxmağa, ölkənin yeganə urbanistik blokuna xoş gəlmisiniz. Başladıq. Deməli dostlar, vlogum daha çox urbanistika həsr olunduğundan mən təbii ki, burada ilk növbədə şəhər salma, küçələrin salınmasına bir diqqət yetirmək istəyirəm. Fikir verdiyiniz kimi burada asfalt yoxdur. Yəni burada sırf bütün küçələr danışdığımız ərazidən söhbət gedir. Bunlar daşla döşənilib, qəmbər daşla döşənilib və bunun əslində bir neçə üstünlüklərlik var. Təbii ki, burada sırf təhlükəsizlik cəhətindən çox önəmli bir məsələdir. Çünki bax, bu cür örtük olanda buna daha çox ortaq küçə deyilir. Burada avtomobilin sürəti çox olmur. Çünki burada həm piyadalar hərəkət edir, həm maşınlar hərəkət edir və daim burada maşınlar özünü qonaq kimi hiss eləyir. Ona görə burada küçələr daha təhlükəsizdir. Bu ilk növbədə. İkinci növbədə təbii ki, bax, bu cür daşlar, qəmbər daşları daha çox dözümlüdür, asfalta nisbətən daha az qızır, qış vaxtı, yağış vaxtı daha dözümlüdür. Üçüncü məsələ isə burada sırf ekoloji cəhətinə danışmaq istəyirəm. Çünki asfalt özü qızdığına görə o, belə deyim də, yəni insanlara zərərli olan, zəhərli olan, mən hətta deyərdim ki, xüsusi buxarlar buraxır, asfalt buxarı buraxır və bu vaxt tədricən, yəni insanların sağlamına çox mənfi təsir eləyir. Və bir dördüncü bir bonus olaraq da əlavə eləmək istəyirəm ki, bax, bu cür küçələr eyni zamanda daha qəşəng görsənir, daha insan yönümlü görsənir və hətta ekoloji vəziyyətindən əlavə olaraq səs kirliliyi, yəni insanın səs kirliliyi daha aşağı olur, çünki maşınlar yüksək sürətlə hərəkət eləmir. Yəni daha sakit qəsəbə, daha sağlam qəsəbə, məhz bura Balaxanın nümunəsini gətirmək olar. Bu cür küçələrdə niyə bu cür daşlardan istifadə etmək lazımdır? Düzdür, yəni qeyd edək ki, bu təbii daşlar deyil, bu imitasiyadır, yəni süni nümunəsidir, amma hər halda yaxşı bir şeydir. Burada həmçinin o tarixi atmosferi saxlamaq üçün çox vacibdir. Biz burada asfalt olsa təbii ki, heç bir tarixi atmosfer ola bilməz. Daha başqa bir məsələ bu təhlükəsizlik üçün, insanların təhlükəsizliyi, avtomobillərin təhlükəsizliyindən başqa. Bu cür yollar həm də məsələ tarixi abidələr üçün təhlükəsizlik deməkdir. Nəyə görə? Avtomobillər istəsə də yüksək sürətlə burada hərəkət edə bilmirlər. Yəni bu tarixi hansısa evlərin, hamamların, ümumiyyətlə tarixi bir binaların yanından keçərkən avtomobillər yəni bu sürətləri yüksək olmadığına görə titrəyişlər, deformasiyalar filan da binalarda daha az baş verir. Çünki dediyimiz kimi sürət aşağı olur. Mirzə Ələkbər Sabirin heykəli məhz niyə buradadır? Əslində bu heykəl bizim yəni İçəri Şəhər vloqunda ilk elə başladığımız o Sabir bağı dediyimiz yerdə idi. Daha sonra xatırladığım qədər 1958-ci ildə yeni bir müsabiqə elan olundu. Sabir bağının indiki heykəl daha bir möhtəşəm təbii ki ora heykəl qoyuldu. Və Bakı, ümumiyyətlə Azərbaycanda şəxsiyyətə qoyulmuş ilk heykəl bu gördüyümüz, yəni orijinalıdır, həmin heykəldir və həmin heykəl niyə məhz Balaxanıya gətirdilər? Çünki Mirzə Ələkbər Sabir son illərini məhz Balaxanıda keçirmişdi. Bildiyim qədər Murtuza Muxtarov sayəsində Balaxanıda məktəbdə dərs deməyə başladı və son illərini 1911-ci ilə qədər, ölən günə qədər məsələ Balaxanı kəndində yaşamışdı. Parka yanaşma biz gördüyümüz təbii ki, bu modernist şəhər salma yanaşmasıdır. Çox güman ki, bu park əvvəldə mövcud idi.
Amma yenə də, yəni bu parka yəni yeni yanaşma nə mənada? Yəni biz burada yaxşı həllər təbii ki görürük. Yoldan birbaşa heç bir pilləsiz parka keçidlər var. Təbii ki bu yaxşı oldu, amma bu bölgülər məhz modernist şəhər salma prinsipləri ilə yəni park salmanı əgər burada təmir olursa, təbii ki dəyişmək daha yaxşı olardı. Çünki bizi limitləyir. Biz bu parka gələrkən yəni biz arxa tərəfdən gəldik. Parka girişləri artıq bizim qabağımıza çərçivələr qoyur. Məhz düz getməlisən, sağa getməlisən. Biz sən özün də bunu qeyd eləmisən dəfələrlə. Bunun müxtəlif yollar ola bilərdi. Heç bir bu qədər tikintilərə bəlkə ehtiyac yox idi. İnsanlar özləri o arzular xəttini yaratdıqdan sonra təbii ki başqa cür yanaşma etmək olardı, amma yenə də səliqəlidir ümumən. Yəni küçə mebelləri də yetərincə, yəni rahat skamyalardır. Zibil qutuları var. Yəni ümumən belə deyək, yəni 10 ballıq sistemlə bura yəni bir 6 5 6 bəlkə vermək olar. Ümumiyyətlə niyə Balaxanı, niyə bax yenidən qurma səncə burdan başlayıb? Bəlkə bunun xüsusi tarixi var. Mən niyə məhz burdan başladıqları səbəbini açığı bilmirəm. Yəni tarixi məsəl üçün Bakı Balaxanı Bakıda Bibi Heybətdən sonra ikinci neft çıxarılan ümumiyyətlə ərazilər olub. İlk Bibi Heybətdə olub, daha sonra Balaxanda olub. Balaxanını Bibi Heybətdən fərqləndirən cəhətlərdən biri oydu ki, məhz Balaxanıdakı bu ərazilərin çoxusu məhz Azərbaycanlı milyonçulara aid idi. Yəni ümumiyyətlə bura neft bumunda yaranan qəsəbələrdir də, düzdür? Yox, neft bumundan təbii ki Balaxanı daha qədimlərə gedib çıxır. Hətta yəni bu məşhur bu qum hamamı filan, yəni Balaxanın tarixi onu da gedib baxacaq. Mütləq Balaxanın tarixi binaları 14-cü əsrə, 13-cü əsrə gedib çıxan tarixi var Balaxanın. Hətta bir çox Bakı kəndləri Balaxandan xeyli sonra yaranmağa başlayıb. Yəni bu Bakı kəndlərinin adındakı bu xanə sözü də əslində məsələ ev mənasını verir. Yəni məsələ bu yeni yaşayışlar, yeni evlər, yəni bu orta əsrlərə gəlib çıxır təbii ki. Balaxanının digər kəndlərdən fərqləndirən cəhətlərdən biri də məhz odur ki, məsələn burdakı bu 19-cu əsr neft bumundan sonra buranın özünə məxsus evləri yaranmağa başladı. Həmin o evlərin birinin yanındayıq biz hal-hazırda. Baxın fasadda gördüyümüz bu elementlər filan, bunlar hamısı məhz əslində elə Balaxanaya məxsusdur. Evin fasadından əlavə də, yəni Balaxanı evlərinə məxsus təxminən elə 19-cu əsrdə başlamış bu tendensiya davam edib və biz sizə fotolarda təqdim edərik bu cür evlərin interyerlərindən. Onun içərisindəki freskalar, işləmələr, naxışlar məhz Balaxanaya məxsus evlərdir, naxışlardır. Çünki bir çoxları əgər bilirsə və ya bilmirsə, Balaxanın özü, yəni bu Şirvan Abşeron memarlığının bir parçası olsa da, Bakı mədəniyyətinin bir davamı parçası olsa da, Balaxanının məhz özünə məxsus bir çox cəhətləri var, bir çox adətləri var. Hətta Balaxanın özünün ayrıca dili belə var, yəni Balaxanı əhalisinin özünün ayrıca yəni dili var. Deməli, mən burada Balaxanda gəzərkən əsas bir məsələyə fikir verdim ki, burada insanlar sanki daha xoşbəxtdir, daha qonaqpərvərdir. Düzdür, əvvəl burada olmasam da yenə də fikir verirəm ki, burada gəzirsən, səni müxtəlif kafelərə çağırırlar, deyir ki, siz blok çəkirsiniz, gəlin bizdə də əyləşin filan. Və bunların hamısının əksəriyyəti mən deyərdim ki, bəlkə də onun payına düşür ki, burada küçələr transformasiya olduğundan sonra, bax burada asfaltın əvəzinə belə daha yaxşı hava bəxş edən belə deyim də sakit daşla döşənilməsinə də sadəcə bir xoşbəxtlik budur da. Yəni burada yəni yaxşı detallardan biri də nədir? Yəni məsələn içəri şəhərdə də yəni küçələri transformasiya ediblər, yəni daşlı küçələr eliblər. O tarixi atmosfer öz yerinə qayıdır, öz yerində. Amma burada yəni içəri şəhərdən daha yaxşı formada. Burada məhz sırf elə ortaq küçədir. Çünki biz burada heç bir əlavə səki görmürük. İçəri şəhərdə daşlı yollar olsa da, yəni orada bir bilinməyən hansısa bir səkilər də yaratmışlar. Yəni halbuki bunlara ehtiyac yoxdur. Gördüyümüz kimi burada heç bir səki yoxdur. Hər şey eyni səviyyəlidir. Daha bir yaxşı cəhətlərdən biri nədir? Biz gördüyümüz bu məhz hasar Balaxanının elə Abşeron ümumiyyətlə özünə məxsus o hasarlarındandır.
Və yaxşı cəhət nədir? Biz həmişə bir neçə vlogda da bunu qeyd etmişik. Burada insanlar gəzərkən istər turistlər olsun, istər yerli sakinlər olsun Balaxanlının. Biz bu hasarlara toxuna bilirik, binalarla kontakta ola bilirik. Dediyimiz bütün amillər təbii ki, ən başlıca bu buranın insanlarına təsir edib. Çünki biz danışdığımız bütün mövzular, urbanistik həllər, hətta memarlıq, bütün bunlar ən başlıca məsələ bu nədir? İnsana yaxşı təsir etməlidir. Çünki bütün ümumiyyətlə həyatda nə baş verirsə, istər yeni tikillər olsun, istər yeni yollar olsun, bunlar hər şey ümumiyyətlə həyatda təbii insan üçündür. İnsan yönümlü şəhərlər istəyirik ki, məhz insanlarımızın həyat tərzinə təsir etsin. Biz hamımız bilirik ki, bu yəni gizli bir şey deyil. Xüsusən Bakı şəhərində insanlar çox aqressivdir. Aqressivliyin ən başlıca səbəbi məhz yaxşı mühitin olmamasıdır. Burada yaxşı mühit olduğuna görə insanlara da yaxşı təsir edir. Və detalları danışarıq, mən hətta fikir verir, çünki burada görürsünüz, bax bu nişanlar ayrıca bir dirəkdə deyil, bax sırf elə bir binanın dizaynı bir elementidir, bax burada fənər, bilməmi dişdir işləmir, yenə də bu detallardır, bax məsələn gül dipçəyi falan, burada özü belə bir aura yaranıb ki, burada istər-istəməz, yəni yol hərəkəti qaydalarını pozmaq istəmirsən də adamda belə bir təəssürat yaranır və istəsən də belə bunu çox çətindir, çünki dediyim ki, yəni burada mühit, asfalt falan yoxdur ki, insanlar burada bax belə ciddi qaydalara yol versin. Bax, tipik küçə mebeli mən bunun nümunəsində xüsusilə göstərmək istəyirəm. Bax, fikir verin, nəyə ki, burada belə deyim də skamya qoyulub, masa qoyulub, yəni sən burada oturub istirahat edə bilərsən. Hətta zibil qutusu burada hər yerdə nəzərdə tutulub. Eyni zamanda hətta detallar da burada da fikirləşilib. Görürsünüz, belə bir daşın içində saat falan da eləyiblər. Bax, kölgə yaransın deyə bax belə bir naves belə deyim bunu da eləyiblər və bu hər kəs üçün açıq olan bir yerdir. Yəni sən küçədən gəlib burada oturub istirahat edə bilərsən. Nə bilim, əlində kofe çayı nə varsa burada əyləşə bilərsən. Yəni bax bu detalları mən çox bəyəndim Balaxanda. Həqiqətən önəmli detallar. Ona görə biz bunu mütləq digər yerlərdə də tətbiq etməliyik. Burada yaxşı detallardan biri kimi bax bu gördüyümüz yəni pergalar belə deyək, talvar bura xüsusi atmosfer qatmaqla yanaşı. Yəni bu niyə yaxşı detallardan biridir? Bayaq özün göstərdiyin o küçə mebelinin üzərində də kiçik talvar var idi, amma hələ ki buna yəni belə deyək, üzəri bunun sarmaşıqla filan dolmuyor və yaxud da ki sarmaşıqdansa məhz Abşerona məxsus olan elə üzüm talvarları da eləmək olar, çünki bu Abşerona məxsus bir şeydir. Bu ona görə yaxşı ki, bu küçələrdən keçərkən, yəni turistlər, istər yerli sakinlər, bu küçələrin həmin o dediyimiz təbii kondisioner effekti verir bu küçələrə. Burada yəni gördüyüm qədər sırf Balaxanı üçün, yəni o düşündüyümüz professional dizayn kod, yəni xüsusi dizayn kod gördüyümüz qədər nəzərdə tutulmuyub. Amma onunla yanaşı küçələrin bu adları, bu lövhələr məhz Balaxanıya, yəni bu küçə adları, küçə lövhələri Bakının o digər yerlərində gördüyümüz formatda deyil. Məhz bura uyğun, çox gözə çarpmayan bir şəkildə. Və dostlar, əgər siz Balaxanın sakinisinizsə və biz bu videoda danışdığımız hansısa bir məsələ varsa, mütləq fikrinizi şərhlər bölməsində gözləyirəm və eyni zamanda digər Bakı qəsəbəsində və ya da ki, regionlarda qəsəbələrin birində yaşayırsınızsa, siz də mütləq yazın. Bax, sizin qəsəbələrdə niyə çatışmır və siz bu cür qəsəbinizi görmək istəyirsiniz yoxsa yox. Bax, Şərbər Məməsində mütləq fikrinizi gözləyirəm. Sizə yəni yaxşı detallardan birini yəni göstərmək istəyirəm. Burada bu cür street art formatında işlər çoxdur. Bu da əslində nəyə görə yaxşıdır? İlk öncə bu cür işlər yəni çox böyük bir maliyyə hesabına başa gəlmir. Daha az maliyyə hesabına başa gəlir. İkinci detal yəni bu cür işlər, bu cür street art yəni həmin bu qəsəbəni, bu cür yerləri daha fotogenik eləməyə başlayır. Çünki əgər bir qəsəbə, bir ümumiyyətlə məkan özü fotogenik deyilsə, bizdə insanlarda, turistlərdə olsun, yerli sakinlərdə olsun emosiya yaratmırsa və ora tanınmış bir yerə, bizim tanınmış bir yerə çevrilmir də belə deyək. Dostlar, digər bloqlarımıza baxmışsınızsa, xüsusilə Mingəçevirdən danışarkən mən orada fikir verdim ki, düzdür, orada piyada infrastrukturu haqqında danışanda eyni zamanda onu da qeyd edirdik ki, orada çoxlu Sovet vaxtında salınan asfalt meydanları vardı, asfalt səhraları biz ona deyirdik. Amma fikir verin, burada da Balaxanın mərkəzində, Qumhamanın yanında da böyük bir meydan var. Amma bu da Balaxanın digər yerində olduğu kimi daşla döşənilə görə, burası sanki elə bir ortaq küçə yaranıb və burada insanlar rahatlıqla, yəni buradan maşınlardan qorxmadan hərəkət edə bilirlər. Bax, görürsünüz, yolun ortasında gəzmək olar və rahatlıqla, yəni
burada təhlükə falan yaranmır və sual olaraq, yəni digər qəsəbələrdə, digər şəhərlərdə də belə bir şey tətbiq etmək olar yoxsa yox? Təbii ki, tətbiq etmək olar. Hətta mən digər ölkələrdə də fikir vermişəm. Baxmayaraq ki, məsələn, şəhər mərkəzində hər yerdə asfalt yollar falan, amma burada və orada məsələn bu cür böyük meydanları sadə bir üsulla, yəni bu cür daşla döşənməklə onu daha təhlükəsiz edirlər və görünüş kimi həm səliqəlidir, həm daha təhlükəsizdir. Vaxtı ikən Balaxanda 18 hamam olub. 18 hamamdan biri isə qum hamamı olub. Niyə məhz qum hamamı? İki versiyamız var. Birinci versiya odur ki, yer səviyyəsindən bir qədər aşağıda yerləşir. İkinci versiya odur ki, yaxınlıqda bir dağ var, Girməki adında. Girməki dağın qumu ilə və neftlə qarışıq bu hamam qızdırılıb. Hamam 3 hissədən və 16 otaqdan ibarətdir. Keçə birinci hissəyə görək. Bir qədər aşağıdadır həmin bu burdakı istinin saxlanması üçün. Bu bizim birinci hissəmizdir. Burada adətən paltarlarını saxlayıblar. Bura məhz bu şkaf adlandırılır. Burada ayaqqabılarını saxlayıblar. Bu isə 14-cü əsrə aid bir fontandır. Hansı ki, indiyənə qədər işlək vəziyyətindədir. Yəni yandırsalar bəli işləyəcək. Burada isə ikinci hissəmizdir. Ehtiyatlı olun. Burada kanalizasyon xətləri gedir. Bu isə bizim üçüncü hissədir. Məhz ən əsas hissədən ibarətdir. Harada ki, həmin bu yerdə Katerniya kimi bir yer adlandırılır. Harada bu istilənmə sistemi gedib. Burada isə otaqlarda, hətta VIP otaqlarda adlandırılır. Bu indiki baseyn jacuzzi kimi də adlandırılırıq. Burada da bunun sübutudur ki, neftlə və qumun qarışığı ilə neftin izləri hələ də qalıb. Biz elə qum hamamının yanında, ətrafında bu meydanda ovdan görürük. Yəni yaxşı detallardan biridir bu. Həm buradan çıxan arxeoloji daşları filan saxlayıblar burada. Həmçinin ovdanı bərpa ediblər və yəni taxta qapılar filan hər bir şey yəni bərpa ediblər. Ovdan elə məhz Abşeron memarlığını, ümumiyyətlə Abşeronun yaşam tərzini göstərən, yəni bu mədəniyyəti göstərən yəni ən önəmli detallardan biridir. Çünki ən önəmli detallar var da sırf Abşeronun yaşam tərzini göstərən. Bunlardan ən başlıca olanları hamamlardır. Bakıda yerləşən, sonra kəndlərdə yerləşən məscidlərdir, karvansaralardır. Həmçinin çünki yəni yaşam üçün ən vacib şey olan o zamanlar insanlar yəni suyu necə çıxarırdı, hansı yəni ovdanların formatı, onların memarlığı yaxşı bir haldır ki, bərpa olunmuş vəziyyətdədir və hətta yəni giriş də qadağan filan deyil, giriş də açıq formadadır. Hətta ovdan içərisinə daxil də olmaq olar, baxmaq da olar. Sadəcə yəni məncə çatışmayan detallardan biri nədir? Hətta bunu etmək gec də deyil. Burada məlumat lövhəsi yoxdur. Yəni bura bir turist gəlsə filan, yəni ovdan haqqında məlumatı olmayan biri burada yəni ovdan haqqında, ovdanlar haqqında, hətta məhz bu ovdanın özü haqqında hansısa bir məlumat lövhəsi yoxdur. Məncə bunu etmək çox da çətin bir şey deyil. Hələ də bunu etmək gec deyil. Ümid edək ki, yəni o lövhəni də qoyarlar. Dostlar, və indi ekskluziv olaraq sizinlə bax həmin ovdana girib çalışacağam, göstərim nədir burada. Birinci dəfədir buradayam, amma hara qədər gedir bilmirəm. Ha, çox maraqlıdır. Pilləkənlər düzdür, çox təhlükəlidir. Hə, deyir, quyu özü oradadır. Hə, quruyub indi. Ha, bax belə, çox nəmişliyi verir bura. Amma işıq qoyublar, hər halda işıq qoyublarsa, deməli, bura icazə verirlər düşməyə və baxmağa. Çox özünə məxsus bir atmosferdir bura. Dediğim kimi bura Balaxanda ovdar. Biz hər zaman qeyd edirik ki, məsələn bu insan yönümlü şəhərlər, yəni insanlar üçün olan ümumiyyətlə yəni insan yönümlü urbanistik həllər bizim həyatımıza niyə həmçinin yaxşı mənada təsir edir? Çünki bu həmçinin bizim gündəlik yaşamımızla yanaşı, yəni insanların gəlirlərinə də təsir etməyə başlayır artıq. Yəni bu cür bu tarixi
məsələn, hamamın, ovdanın, bu meydanın ətrafında artıq kafelər yaranmağa başlayır. Burada biz özümüz də şahid olduq ki, bura yəni turistlər gəlməyə başlayır. Düzdür, az sayılı olsa da, amma yəni düşünürəm ki, bu artıq inkişaf edəcək və getdikcə sayı daha da çox olacaq. Bəlkə də bilmirəm, zamanında bu hamam yəni lazımsız idi. Bura heç bir turist gəlmirdi. Amma bu gün artıq bu hamamın ətrafında baxın, bu cür kafeteriyalar, hansısa kofe şoplar yaranmağa başlayır, kiçik mağazalar, əl işləri ilə məşğul olan hansısa butiklər var artıq burada. Bu da insanların gəlirlərinə, burada yaşayan sakinlərin artıq gəlirlərinə yaxşı mənada təsir etməyə başlayır. Həmçinin bu ətrafda, ümumiyyətlə bu kənddə olan, mən əminəm ki, biz burada istənilən bir sakindən soruşsaq, 10 il bundan öncə və yaxud 5 il bundan öncə və indi, hətta burada biznesdən əlavə, İnsanların mülklərinin qiymətlərinə də təsir etməyə başlayır. Mütləqdir ki, burada artıq əmlakların, mülklərin qiymətləri də qalxmağa başlayır. Ümumən götürdükdə yəni insanların həyatına bu cür həllər, bu cür yəni yaxşı işlər, yaxşı urbanistik həllər hər tərəfli insanların yaşam tərzinə yaxşı təsir edir. Biz bayaq qeyd elədik bu talvarların vacibliyini, yəni hansı effekt yaratdığını. Artıq sanki bizi eşitmiş kimi, yəni bura biz ilk dəfədir girdik, ona görə qeyd edelim. Burada artıq talvarın üzərində həmin o danışdığımız sırf elə abşerona xas olan sarmaşıq yox, elə məhz üzüm talvarıdır. Gördüyümüz kimi artıq üzümlər talvarın üzərinə gəlib və əminəm ki, burada yəni bir necə deyim, kölgəlik yaradır və küçə kondisioneri effekti yaradır. Balaxanın küçələri adətən daha çox yəni şərq şəhərlərini, qəsəbələrini xatırladır. Yəni struktur olaraq mən deyirəm. Çünki dalanlar, əyri küçələr filan bunlar təbii ki maraqlıdır, amma biz videonun əvvəlində də qeyd etdik ki, yəni ümumiyyətlə Balaxanın inkişafı məhz yəni burjua dövründən sonra, neft bumundan sonra başlamışdı. Burada da həmin dövrün yəni memarlığını Bakının mərkəzində gördüyümüz həmin o memarlığın davamı olaraq məhz Avropa memarlığını, burjua memarlığını göstərən binalar da var həmçinin. Amma təəssüf ki, bina baxımsız vəziyyətdədir. Binanın üzərində də, binanın tarixi də qeyd olunub. 1916-cı ildə tikilib. Binanın hətta orijinal taxta qapılarına qədər yerində qalıb, baxımsız olsa da. Amma düşünürəm ki, yəni Balaxanda bu qədər işlər görülürsə, yəni bu cür binaları da bərpa edib, yəni həmin o biznesə qazandırmaq olar və yaxud hansısa burada məkanlar bir yəni obyektlər etmək olar. Yox, əgər bizə də gəl sat ki, nə? Dili satırsınız, biz dili satmırıq. Amma ələrəli qaldı. Biz sən niyə ana? Tiyəri məsələdə otel. Hə, yox, okey. Bizdə otel eləyək buranı, bilməm, nə eləyək. Çünki... Müzey eləyək, dili gələ lazım. Birinci buranı monte edilər, sonra söküklər kacılları da var. Birinci buranı. Bunun daşları var, yalnız xaricdən gələn daşları, buranın daşları da gör. Sırf özünündür bunda. Yəni özündən yorulma daşlardır, 120 dənə. O da İran, ərəbcə də var, İranca da var. Hə, gördüm orada, hə. O da daşlar parıldayıb, indi bu rəngsiz. Babamıza məxsus olur, bu hep babamındır. Digəm, oxumuşam ki, xəbərlərdə ki, bax, daha 8 qəsəbənin, Bakın daha 8 qəsəbəsini bu cür üslubda yenidən qurmaq istəyirlər. Hətta Səfirəməsi Bibi Heybətlə Əmircanı ya artıq başlayıblar, ya artıq bitiriblər. Amma biz olduğumuz Mərdəkan qəsəbəsində, tutaq ki, sabah belə bir şey eləsələr, səncə daha nəyi yaxşı eləyə bilərlər? Onu qeyd edeyim ki, məsələn, burdan daha yaxşı nümunə kimi digər qəsəbələrdə, bəli, Bibi Heybətdə işlər gedib, Pirşağıda, Ramanada. Pirşağıda deyilir. Bəli, bəli, Pirşağıda başlayıblar, tam yəni getmir, amma yəni başlayıblar artıq, işlər gedir. Yəni, yaxşı hallardan biri odur ki, digər qəsəbələr üçün Balaxanadan fərqli olaraq müsabiqələr elan olundu. Buzovna üçün, Pirşağı üçün müsabiqələr elan olundu, memarlıq müsabiqələri. Hətta Pirşağı nümunəsində qalib olan işdə, yəni hətta çox maraqlı işdir. Bizim dostumuz memar İlqar Manafsoyun işi qalib gəlmişdi. Buradan da onu salamlayıram. Yəni daha yaxşı əllərdir. Yəni bura Pirşağının öz autentikliyi nəzərə alınıb, insanların həyat tərzi nəzərə alınıb. Digər işlərdə də, məsələn,
mühit büro iştirak edib, digər dostlarımız iştirak edib. Konkretləşdirsək, yəni daha yaxşıdır. Yəni mən onu demək istəyirəm ki, daha yaxşı nümunələrdir. Detallara, yəni çünki o qəsəbənin, o kəndlərin özünə məxsusluğu nəzərə alınıb digər işlərdə. Amma yerində bəli, layihədə nəzərə alınıb. Yəni o qalib işlərin layihəsini nəzərə alınıb. Amma işə yanaşma doğru deyil. İşə yanaşma nəyə görə doğru deyil? Məsələn, buradakı olan bütün işləri Bakı Abadlıq bildiyimiz qədər həyata keçirib, bu işlər dövlət büdcəsindən maliyyələşib. Amma yanaşma əslində bu cür olmamalıdır. Bəli, ola bilər bəlkə daha sürət aşağı formada gedə bilərdi filan. Yanaşma nəyə görə bu cür olmamalıdır? Bu işlərin əslində böyük səs, təbii ki, dövlət dəstəyi də ola bilər, bu kredit formasında ola bilər, yəni başqa formada ola bilər. Mən deyəsə başa düşürüm, sən nəyə nəzərdə tutursan. Yəqin ki, seçkili bələdiyyə. Bəli, seçkili bələdiyyə. Orada artıq bu təşəbbüslər oradan olmalıdır, çünki seçkili bələdiyyə olarsa, artıq o bələdiyyənin öz büdcəsi olacaq. Yəni bu sakinlərə açıq, xalqa açıq, bilməm, istər bəlkə internet səhifələrində bilməm, amma açıq şəkildə, büdcə açıq şəkildə bu olmalıdır. Sakinlərə gəlincə burada biznesin inkişafına gəlincə o insanlar artıq həmin o biznes layihələri öz evlərin olsun, hansısa məkanlar olsun, məhz bələdiyyəyə təqdim eləməlidir o biznes layihələri və həmin bələdiyyə də buranın baş planı üzərindən o layihələrə, yəni təsdiq verməlidir də, belə deyək. Mətli, mən demək istəyirəm ki, əgər videoda dilgən varsa, mütləq seçkili bələdiyyə mövzusunu qaldıracaq, bunu bilin. Çünki bu vacib şərtdir. Bu qədər dostlar, bizimlə Balaxanı gəzdiyiniz üçün təşəkkür edirəm hər birinizə sona qədər izlədiyiniz üçün və bir daha çox vacib bir yekun söz demək istəyirəm. Mən çox vaxt bu bloqda, bu videolarda Avropa misallarını falanı gətirəndə deyirlər ki, bizdə mümkün deyil, yəni bizdə yanaşma fərqlidir, mentalitet fərqlidir, bizdə işləməyəcək falan. Amma sırf Balaxanın nümunəsində biz gördük ki, biz çox yox, yəni bir qəsəbənin hamısı olmasa da belə, yəni həmin qəsəbənin bir hissəsini bu cür insan yönümlü edəndən sonra, bu cür şərait yaradandan sonra biz özümüz görürük ki, insanlar daha xoşbəxt olub, aqressiya azalıb, eyni zamanda biz mühitin aqressiyasına danışaraq, yəni maşınlar da sakit hərəkət edir, eyni zamanda binaların üzərində bu street atlar, falanlar, elementlər, detallar bir daha göstərir ki, biz həqiqətən burada çox yaxşı bir əhval ruhiyyə ilə bax buranı tərk edirik və sizdən də mütləq şəhər bölməsində gözləyirəm ki, bəlkə biz nəyisə bilmədik, danışmadıq, üzrlü sayın, amma şəhər bölməsində mütləq qeyd eləyin və digər qəsəbələrin nümunələrini də mütləq bizə göstərə bilərsiniz, göndərə bilərsiniz, bəlkə yenə dediyim ki, bizim məlumatımız yoxdur. Və videonun əvvəlində dediyim kimi, bax bu kanala dəstək olmaq üçün sizdən bir like gözləyirəm mütləq. Kanala abunə olmamışsınız, yenə də abunə olun, bildirişləri aktiv eləyin. Çünki bu videolar mütləq davam olacaq. Bax, yeni sezon artıq başlamışıq digər şəhərlərdən, ölkələrdən. Və imkanınız varsa, bax bu videolara maliyyə dəstək göstərmək istəyirsiniz. Bizim xüsusi Patreon platforması var, bizdə Ko-fi Alt platformasında hesabı var və orada siz iyanələrinizi göndərməklə bizə həm daha əlavə olaraq videonun daha keyfiyyətli çəkilməsi üçün biz dəstək ola biləcəksiniz və əlavə stimul da verə bilərsiniz. Odur ki, bax sizi həmin platformalarda gözləyirik və bonus olaraq qeyd edirəm ki, həmin platformalarda bizə qoşulanlar həm videoları daha tez izləyə biləcəklər və daha geniş versiyalı izləyə biləcəklər. Orada müxtəlif hədiyyələr falan da nəzərdə tutulub. Odur ki, bizim öz, belə deyim də, community-miz var. Ona qoşularaq bizim bir vlogun daha aktiv iştirakçısı ola bilərsiniz. Mən isə sizlə növbəti videolara qədər sağlaşıram. Sağ olun dostlar, önünüzə yaxşı baxın. Növbəti videolarda görüşərik. Sağ olun dostlar, hələlik.